Prezident İlham Əliyev aprelin 26-sında Rusiya Baş Nazirinin müavini Aleksey Averçuku qəbul edib. Dövlət başçısı ölkələrimiz arasında ticari-iqtisadi sahədə qarşılıqlı fəaliyyətin yaxşı səviyyədə olduğunu qeyd edərək, daha əvvəl əldə edilən razılıqların yerinə yetirilməsindən məmnunluğunu bildirib. İlham Əliyev Aleksey Averçukun ölkəmizə səfəri zamanı Rusiya, Azərbaycan, Ermənistan Baş Nazirlərinin müavinlərinin sədrliyi ilə üçtərəfli komissiyanın fəaliyyətinin və ilk növbədə nəqliyyat kommunikasiya xətlərinin açılması məsələlərinin müzakirə ediləcəyinə əminliyini ifadə edib. Prezident bununla əlaqədar dəmir yolunun Azərbaycan ərazisində artıq 60 kilometrli hissəsinin tikildiyini və gələn il tikintinin tamamlanacağını bildirib. Diqqətə çatdırıb ki, avtomobil yolu ilə də bağlı Azərbaycan tərəfindən işlər qrafika tam uyğun şəkildə aparılır. Amma Ermənistan tərəfindən bununla bağlı heç bir işə başlanılmayıb. Həmçinin Ermənistan öz ərazisindən keçməsi nəzərdə tutulan avtomobil yolu marşrutunun coğrafi koordinatlarını belə qeyd etməyib. Dövlət başçısı vurğulayıb ki, Azərbaycanın bu məsələni dəfələrlə qaldırmasına baxmayaraq, Ermənistandan bununla bağlı heç bir cavab gəlməyib. Aleksey Averçuk çıxışında Rusiya ilə Azərbaycan arasında bu il diplomatik əlaqələrin qurulmasının 30 illiyinin qeyd edildiyini məmnunluqla xatırladıb. Həmçinin Azərbaycan ilə Rusiya arasında müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamənin önəminə vurğulayıb. Görüşdə ticari-iqtisadi, nəqliyyat, tranzit, logistika, maliyyə, bank, energetika, neft-qaz sahələrində əməkdaşlıq məsələləri müzakirə olunub.